Əziz mömin qardaşlar və möminə bacılar, Cümə namazında iştirak edənlər, əvvəlcə özümü, sonra siz əzizləri təqvalı olmağa çağırıram və təqvani tövsiyə edirəm. Allah Qurani-Kərimdə təqva barəsində buyurur: "Və libasu-t-taqva zalika xeyr". Təqva libası ən xeyirli libastır. Allahan vəre izzetinə, cəlalinin Allah təala bizi dünya və axirətdə təqva libasına bürünənlərdən qərar versin inşallah. Amin. Amma birinci xütbənin mövzusu istəyirəm bu gün birinci xütbəni fitrə zəkatı barəsində söhbət açaq. Çünki ola bilsin ki bu il bu cümə Ramazan ayının axırıncı cüməsidir. Ola bilər ki bir cümədə olsun çünki Ramazan ayı əgər 29 olsa bu il o zaman bu axırıncı cümədir. Ramazanın axırıncı cüməsi. Yox. Ramazan ayı 30 əgər olsa o zaman gələn cümə axırıncı cümə olacaq. Hər halda bu cümə fikirləşirəm ki fitrə zəkatı barəsində onun hökmləri barəsində danışmaq daha uyğun olar ki, insanlarımız bir daha təkrarlasınlar, yadımıza salaq və bilməyənlərə də biz inşallah bu hökmləri çatdıraq. Əvvəlan hər şeydən qabaq zəkatul fitrə. Fitrə sözü insanın öz bədən, yaradılış, quruluş mənasında işlənir. Zekatul Fitre, yani bədənün zəkatı. Başqa buna Zekatul Əbdan da deyirlər, yəni bədənlərin zekatı. Bu insan bədəninin zəkatıdır. Məsələn, bir var Zekatul Ənval, yəni malların zekatı. O ki, inə idi, qoyundu, dəvədir, arpadır, buğdaddır və s. müəyyən həddən artıq olarsa, şərtiylə, şurutiylə o zaman ona zəkat vacib olar. Ona deyirlər zəkatul əmval, mallarda zəkat. Amma bu zəkat isə zəkatul fitre, yəni bədən zəkatidir. Bunu insan öz canından atayədir, yəni can əvəzinə ödəyir. Deyil mal əvəzinə yox, bu can əvəzinə ödəniləndir. Bu adın mənasını biləndən sonra o bir qism suallar avtomatik olaraq aradan gedir. Hansı suallar? Hər il ola bilərsiniz ki, siz də rastlaşırsınız. Maşınımın zəkatını çıxardım, nə bilim inəyimın zəkatını çıxardım, qoyunumun zəkatını çıxardım. Yo, bu o inəy, qoyun, maşın falan, o zəkat ayrı məsələdir. Onu burada qarışdırma, bunu da ona qarışdırma. Əgər doğrudan da zəkat vermək istəyirsənsə, zəkatının, xumsunun hökmlərini öyrənginə və bilinəncə ki, bu hara tətbiq olunur, hara tətbiq olunmur. Amma bu zəkatı qarışdırmayına. Bu zəkatın nə inəy ilə, nə qoyunla, nə dəvə ilə, nə maşınla, ev məsələsidir. Evimdən zəkat çıxardım, bəzidir, hə. O sualların hamısının cavabı aydın oldu. Deməli bu zəkat ancaq insan sayı üçündür, insan bədəni üçündür. Bu insanı əv, insan əvəzindən olan zəkatdır bu. Bunu bir evəli yadıma saxlayıram, bu bir dən məsələdir. İkinci Bu zəkatul fitrə kimə vacibdir? 3 şərt var ki, bu 3 şərt hər kəsdə olsa bu ona vacib olar. Hansıdur 3dən şərt. Əvvəlan o 2 şərt bütün vacibatlarda ortaq şərtlərdir. Onlardan biri həddi buluğa çatmaqdır, ikincisi ağ ağıllı olmaqdır. Bu şərt hər hər vacibatda var. Məsəl namaz kimə vacibdir? Həddi buluğa çatsın, ağıllı olsun, hə? Ruhy xəstiyə vacib deyil ki. Oruc kime vacibdir? Həddi buluğa çatсын və ağlı olsun, ha? Zəkat kime vacibdir? Həddi buluğa çat, həcc kime vacibdir? Həddi buluğa çat. Deməli bütün ibadətlərimizdə, bütün hökümlərdə bu 2 dənə şərt nədir? Ortaq şərtdir. Müştərək şərtdir. Yəni hamısında bu var. Yəni bu təkcə zakatül fitriyə aid deyil. Bütün vacibatlarda həddi buluğa çatmaqdan, ağıllı olmaq vacib olma şərtidir. O cümlədən zəkatül fitrədə də bu iki şərt var. Bu ikisindən əlavə bir dənə də şərti var. Zəkatül fitrənin bir dənə də şərti var. O da varlı olmaqdır. Bu varlı olmaq şəriət terminində, İslam şəriətində varlı olmağın mənası ayrıdır. İnsanların öz arasında varlı olmaq ayrıdır. Nə bilim, cəmiyyətdən cəmiyyətə fərq elir. Bəzi cəmiyyət varlı adam deyəndə Allah bilir nəyi qəsd eləyir, nəları olsun. Bəzidir amma şəriətimiz belədir. Şəriətimiz varlıya bir dən tərifi var. Bir cür baxır, deyir varlı o kəsdir ki onun illi qazancı özünün və ailəsinin xərcin ödəyir. Buna deyir varlı. Şəriətdə varlı budur. Bu da bir dəfəli yadınızda qalsın. İndi bu çox yerdə sizə rast gəlir də. Məsələn, zəkatul fitrədə gəlir varlı olsun. Digər yerlərdə də gəlir bu kəlmə. Hər də şəriətdə varlı sözü eşitsiz, fəqir sözü eşitsiz. Bilin mənası budur. Da bunu bundan sonra soruşmayın. Varlı illi, qazancı özünün və ailəsinin xərcin ödeyənə varlı deyilir. Fəqir İslam şəriətində fəqir özünün və ailəsinin illi xərcin ödeyə bilməyən, yəni qazancı xərci ödeyə bilmir. Məsələn, bunun illik qazancı 2000 manatdır, ailəsinin xərci isə illik 2500 manatdır. 500 bunun əskiyidir. Buna deyir fəqir. Şəriət buna deyir fəqir. Ola bilsin yenə deyirəm, cəmaatın arasında heç o fəqir sayılmasın. Heç ona fəqir gözüylə də baxılmasın. Varlı da həmçinin. Amma şəriətimizin meyarı budur varlı və fəqir barəsində. Təkrar deyirəm, varlı illik qazancı özünün və ailəsinin İllik xərcin ödeyənə varlı deyir şəriətimiz. Özünün və ailəsinin qaz illik qazancı, illik xərcin ödəməyənə fəqirdir bizim şəriətimiz. Yaxşı. Bu da ikinci məsələ yadımızda qalar. Üçüncü məsələ, ailə deyəndə şəriət nəyi qəsd eləyir? Özünün və ailəsinin xərcində deyir. Ailə yəni kim? Elə bizim dediyimiz bu örfdə olan ailədə şəriətdə də yoxsa fərqi var? Şəriət ailəyə də belə tərif verir. Ailə həyat yoldaşındır, övladlarıındır və ata-ana əgər öz xərclərini ödeyə bilmirlərsə, o zaman onlar da sənin ailəndən hesab olunur. Örfdə fikir verən, örfdə ata-ana ailədir imkanları olsa da, imkanları <laughs> olmasa da, amma şəriətimizdir xeyr. Şəriət orda ayırır. Deyir, "Əgər ata-ana imkanlıdır, canları da maşallah yaxşıdır, sağlamdır, hə, özləri öz xərclərini də bilirlər. O zaman şəriət deyir ki, o sənin hə xaricdə ailəyə belə ailəndir, əzizündür, valideynündür, atandır. Hə, başımız üstə, gözümüz üstə, əla. Amma söhbət burada ailə xərcdən gedir, söhbət gedir. Əgər o özü özün təmin edirlərsə, o zaman sənin ailəndən hesab olunmur. Yox əgər onlar ya qocallıqdan, ya zəiflikdən, ya hər hansı bir səbəbdən qazandıkları ilə özlərini təmin eləyə bilmirlərsə, ya ümumiyyətlə qazancları yoxdur, yaşlı adamdılar, yaxud da qazancları var amma özlərini təmin eləmir. O halda İslam şəriətində onlar da uşağın ailəsi hesab olunur. Onun da xərci ona övladə vacibdir. Yadımızda bu da qalar inşallah. Deməli ailə, övlad, həyat yoldaşı və ata-ana əgər imkanları özlərini təmin etməyə yetmirsə, o zaman onlar insan ailəsindən sayılır. Bu da 3-cü məsələ. Yaxşı. 4-cü məsələ, zəkatül fitrədə həmən bu ailə başçısı ki, ailənin təminatı onun boynundadır, o ağıllı olandan sonra, həddi buluğa çatandan sonra və dediyimiz o imkanı var ki, onun illik qazancı özünün və ailəsinin illik xərcinə ödəyir. O zaman ona vacib olar ki, ailəs özü ilə bərabər ailəsindən də fitrə zəkatı versin. Bax budur səccə zəkatul fitrə. Fitrə zəkatının tərifi. Fitrə zəkatı hər bir insan ki, həddi buluğa çatıb ağıllıdır və özünün və ailəsinin illik xərcin ödəməy gücünə malikdir o zaman özü və ailəsinin hər fərdindən fitrə zəkatı verməlidir bu oldu zəkatul fitrə ailənin fərdlərinin sayı gədir 5 nəfər də 5 2 nəfər də 2 10 nəfər də 10 fərq eləməyər hər ailənin fərdini yaxşı 5-ci məsələ zəkatul fitrə ilə bağlı zəkatul fitrə nə vaxt vacib olur İndi hələ orucluğun qutarmay ilə məsələn bir həftə qalıb, indi çıxarda bilərəm zəkatül fitrəni? Deyil xeyr. Hər bir vacibə, hər bir vacibətə yox. Bizdə vacibətlər iki qismə bölünür. Bəzi vacibətlər var ki, onlar vaxtla şərtlənib, bəziləri var ki, vaxtla şərtlənmir. Hə? Vaxtla şərtlənmir. Məsələn, zəlzələ baş verdi, ayət namazı vacibdir. Vaxtı var? Xeyr. Olan, olan dəqiqədən tə nəğər qılqılmamısan qılqılmamısan qılqılma onun vaxtı yoxdur. Vaxtı olmadığına görə qəzası da yoxdur. Fikir verin. Vaxtı olmadığı üçün vaxt olanda bir əməlin vaxtı olanda vaxt bitir, eləmirəm, qəzası olur. Amma bunun ki vaxtı yoxdur, onda da qəzası heç yoxdur. Həmişə adadır, daim adadır. Haçan qılırsan, qıl. Vaxtı yoxdur. Amma ay tutulub, ay tutulub, onun vaxtı var. Bəli, onun vaxtı var. Ay tutulmağa başlayıb qutaranə qədər onun vaxtıdır. O orada qılsın ədadıdır, quturdu qəzaddır. Fikir ver. Deməli, bəzi vacibətlərimiz var ki, onlar vaxtla məhdudlanıb, bəzi vacibətlər var ki, onlar vaxtla məhdudlanmıb. Fitrə zəkatı vaxtla məhdud olan vacibətdir. Ona görə bunun vaxtı bayram axşamından başlayır. Bayram axşamı, məsələn, indi 2 saat bundan qabaq zöhr namazını qıla bilərdik biz, hə? qılsa deyə bilərdi, yəni gücümüz var idi, amma qılsa deyə batildi. Düzdür? Niyə batildi? Çünki hələ vaxtı daxil olmayıb. Mə adam ki, fitrə zəkatının vaxtı da bayram gecəsindəndir. O zaman indi onu necə verə bilərəm ki, vaxtdan qabaq? Gərək vaxt daxil olsun, mənim boynuma gəlsin, vacib olsun, sonra durub mən onu əda edeyim. Deməli, fitrə zəkatının vaxtı nə vaxtdır? Bayram axşamından ta Bayram günü namaz qılanana qədər çıxarılmalıdır. İndi birdən namaz qılanana qədər biri çıxartmayıb, yadından çıxıb, unudub və s. hə, onda ə, namazdan sonra da çıxarda bilər. Yaxşı. Bu oldu fitrə zəkatının vaxtı da bildik, nə vaxtdan vacibdir. Kimə vacibdir, onu da bildik. Və növbəti məsələ fitrə zəkatı ilə bağlı. Nə qədər olmalıdır fitrə zəkatı? Bilirsiz bu kiloqramdır, metridir, santimetridir, kilometridir. Bu terminlər təzə terminlərdir, təzədir. Təzə deyəndə yəni məsumların dövründə bunlar olmayıb. Yəni kilometr, santimetr, kiloqram və sair və sair. Bunlar məsumların zamanında olmayıb. Ona görə məsumların zamanında o zamana uyğun olan ölçü vahidləri olub. Məsələn kütləni ölçmək üçün sa və ya göt misqal və ya göt bucur deyərdilər. Da orada kiloqram, qram yox idi. Uzunluğu ölçəndə deyərdilər neçə dirsək, zira deyərdilər, fərsəx deyərdilər, da kilometr. İndi imamlarımız bu dildə dediklərinə görə, məsələn, Quranda yoxdur fitrə zəkatı, nə qədədir? Quranda yoxdur. Və nədən də heç o da yoxdur. Bu Quranda yoxdur. Ümumiyyətlə fitrə zəkatı, ümumi zəkat Quranda dəfələrlə gəlib, amma xüsusi olaraq fitrə zəkatı yoxdur. Ona görə məlumdur ki, Quranda aşkar dəlilimiz olmayanda, ayəmiz olmayanda biz Keçürükə Muhammed və Ali Muhammedin kəlamlarına, peyğəmbər və ali peyğəmbərin kəlamlarına, yəni hədis, yəni sünnə ona müraciət edirik. Hədislərdə fitrə zəkatının ölçüsü gəlib 1 sa, 1 sa. Sa nə qədədir? Yəni hansı ölçü vahididir? İndiki ilə necə bunu dəyərləndirəcək? Alimlər araşdırırlar, deyirlər ki, bir sa o zamanda indi 3 kq-a bərabərdir. Təqribən 3 kq-a bərabərdir. Yəni o da döv, o dövrdə bir sa indi 3 kq-a bərabərdir. Yaxşı. 3 kq nə? Nədən verək 3 kq? Deyir 3 kq ya xurma, ya kişmiş, ya un, ya buğda. Başqa sözlə insanlar nə yeyirlər? Yəni aksərən insanların süfrəsində nə olur? O 3 kq ondan. İndi xurmaya gücün çatır 3 kq xurmadan. Hesabla gəlin. 5 nəfərlisən ailədə 15 kq xurma. Yox, kişmişə gücün çatır 3 kq kişmiqdən. Yox, una gücün çatır 3 kq un. Yox, buğdaya gücün çatır 3 kq buğdadan. İndi adətən mən belə görmüşəm. İndi Allah bütün imkansızlıqlara kömək olsun inşallah. Allah ruzularını artırsın. Allah fakirləri inşallah doyuzdursun. Allah onlara kömək olsun. Allah bütün ehtiyacların, hacetlərin versin inşallah. Allah hər kəsə kömək, varlılara da kömək olsun, kasıblara da kömək olsun. Çünki bəziləri var ki, onlar eliv varillərlə də düşmən ola, kasıblarla da dostlar. Yox. Dinimiz bizə belə demir. Din deyir ki, elə varlla da dost ol, kasıbla da dost ol. Nə fərqi var ki? İnsan insandır bizcə. Varlı olar, elhamdülillah, kasıb olur şükürəlla oyur məcəlinin imkanına görə din bunu deyir. Dir insanları ayır mı? Bu ayrı məsələdir. Din demirsən, varlı oldu gələ ona belə tərs baxasan, məsələn, e, abijnik baxasan, ruslar demiş ki, məsələn, kasıb oldu gələ mehriban baxasan. Yo, biz eləm kasıba da mehriban baxar, varlıya da mehriban. Biz onun varlığında nə işimiz var, kasıb ilə nə işimiz. Var. Bizə maraqlı olan insanlıqdır. Elə elhamdülillah ki, insandır. Bəli, hörməti var, hörmətimiz var və həsail. Yaxşı. Ona görə <coughs> Məsələ nədadır? Məsələ budur ki, mən adətən görmüşəm. İndi düzdür, cəmiyyətimizin təəssüflər olsun ki, elə bir zamana gəlib çatmışıq ki, əksəriyyəti ehtiyaclıdır. Əksəriyyəti, məsələn, bu tərif dedim də sizə, varlının tərifin şəriətdə. İlli qazancı özünün və ailəsinin illik xərcin ödeyənə varlı deyilir. İlli qazancı özünün və ailəsinin illik xərcin ödəmirsə ona fəqir deyilir. İndi bu şəriətin meyarını qoy qabağıva bu günləri bax cəmiyyətə. Əksəriyyəti şəriət nöqtəy nazarından fəqir sayılır bu günləri. Çox təəssüflər olsun. Allah özü tezliklə cəmiyyətimizin halı, fəqirlik halını inşallah varlıqla əvəz eləsin inşallah. Yaxşı İndi burada hər bir insan özü öz halını bilir, hə? Burada da məcbur eləmək də olmaz. Sən üçmə xurma verməlisən. Sən üçmə üç kolu kişmikdən ver. Sən üç kolu buğdadan ver. Yo, burada məcbur eləmək olmaz. Burada hər bir insan özüylə Allah arasında öz halını bilir. Mən eləyə bilərəm ki, üç kolu xurmadan verim. Eləyə bilərsənsə elə. Çünki bu ildə bir dəfə olan vacibdir və sənin bu çıxartdığın fitrə zəkatı ilə nəcə ac doyacaq? Neçə fəqir doyacaq? Neçə yetim doyacaq? Neçə xəstiyə yardım olunacaq? Şəriətimizdə nə varsa o, 3 kq. İnsan burda özü Allah ilə öz arasında baxır. Nədən verə bilərsə ondan versin. İndi elə bilirəm ki, hə, yaxşı məbləğ nə qədər? O məbləğ də dəyişilir. Fitrə zəkatının ölçüsü dəyişilməz. Ya düzdə qalsın. Bu 3 kq, 3 kqdur qiymətə qədər də belə davam eləyəcək. Amma məbləğ, bəli, məbləğ dəyişə bilər çünki məbləğ bazardan aslıdır. Ola bilsin ki, 1 il bundan qabaq 3 kq məsələn un qiyməti buydursa, bu günləri başqadır. 3 kq xurma başqa qiymətə idi və ona görə qiyməti dəyişə bilər, amma ölçü dəyişilməz. Ölçünü məsum bəyan edib buyurub və qiyamətə qədər də elə 3 kq 3 kq Amma qiyməti sən təyin elirsən, mən təyin eləyirəm. Qiyməti heç kəs biz üçün təyin eləyə bilməz. Kim oluru o? Qiyməti sən təyin elirsən. Sən vəsanalın bazarın. Sən gör bazardan xəbərin yoxdur ki, kimsə gəlib sənə qiymət deyə. Çünki bu illəri 3 manatdandır. Qalib mən bazara çıxıram, görürəm də. 3 kq un neçədir? 3 kq xurma neçədir? Kişmiş neçədir? Düyü nəçədir? Və ya xod buğda neçədir? Düyünün də indi 10 cürü düyü var. Hər düyünün də öz qiyməti var. Burda yenə də mən baxıram Allahla öz aramda. Hansına gözüm çatırsa ildə bir dəfədir. Nə olsun? Qoy elə biraz əgər imkanım varsa, qoy artıq olsun. Yoxdursa, bəli, ən aşağısı nədirsə ondan əda eləyirəm. Şəriətimiz deyir ki, birdən ailə üzvlərinin sayından 3 kq verə bilməsin. Məsələn, biz ailədə 6 nəfəriyik. 6 dənə 3 kq 18 kq. İndi mən 18 kq verə bilmirəm. Ya un olsun, ya kiçmiş olsun, ya verə bilmirəm, necə edeyim? Şəriətdir ki, bəli, əgər istirsə ürəyim vermək, bu qədər imkanın yoxdursa, bir dənə 3 kq çıxar, bəs. Bütün ailə üzvlərindən bəs məsələn 3 kq indi ən aşağısı deyək də məsələn götür buğudanın pulu məsələn 3 manatdan ha hə, bir dənə 3 manat çıxartdı ay 6 dənə 3 manat yox şəriət buna da icazə verir. O yenə deyirəm yoxsa yenə də vuraxır sənin öz öhdəliyini. Özümlə Allah arasında bilirsən mənim nəyə gücüm çatır, imkanım nəyə çatır. Sən götürəndən həmin 3 manatı Ata versin anaya, ana versin böyük övladə, böyük övlad versin kiçik övladə. Bucür bütün hamısının əllərindən keçsin, sonra axırıncı çıxarsın, indi qoysun ya hara təyin olunur, ora, ya hələ çıxarsın, fəqirə versin, yetimə versin və onun sərf olunan yerinə sərf olusun. Yaxşı. Növbəti məsələ vaxtımız var ala. Növbəti məsələ zəkatül fitrə ilə bağlı. Bir səlavat deyək Peyğəmbər və ali Peyğəmbərlə inşallah. Allahu akbar. Elə bildim. Buraya qədər aydın oldu. Fitrə zəkatı nə deməyidi, mənasını bildik. Bədən zəkatıdır bu. İnsanın öz canından olan zəkatdır bu. Və bildik ki, zəkatül fitrənin miqdarı nə qədərdir, bildik nə zaman verilməlidir, bildik onun vacib olan vaxtı, nə vaxtı, nə vaxtdan vacib olur, nə vaxtı ədə olunmalıdır. Elhamdullah. Bunlar bu günləri bizə aydın oldu. İnşallah elə bilirəm daha yaddımızdan da çıxmaz və Bunu bilməyənlərə də Allahın izniylə rahat şəkildə çatdıra bilərsiz. Özdə bu dediklərim ki var, bunların arasında heç bir ixtilaf da yoxdur. Yəni heç kəs deməsin, ay bu hansı müftəidin fətvasıdır, ay bu hansı alimin görüşüdür. Yox, bu dediklərim demək olar ki, bütün alimlər də ortaqdır. Yəni eyni yekdilliklə bu fikir hamısında eynidir. Yaxşı. Növbəti məsələ budur ki, zəkatül fitrə ilə bağlı. Zəkatül fitrə kimə verilməlidir? Ə, kim verməli olduğunu bildik kimə verilməlidir o vacib zəkat ki var ki malda zəkat Allah Quranda onun kimə sərf olunması ki deyib inna sadaqatu lfilqara wal masakin wabn is-sabil fi sabilillah wal qarimin necə ki orada deyib Allah Taala ilə həman o kimə verilməlidir obre zəkat fitrə zəkatında da odur ha hə, yaxşı kimə orada verilməlidir faqirlər Faqirlər bildiz kimdir? Özünün və ailəsinin xərcinə ödeyə bilməyən. Miskinlər. Faqirlə miskində bir az fərq var. Fərq də bundan ibarətdir ki, faqir ola bilsin ki, bayaq dedim, məsəl evi də var faqirin. Ola bilsin işləməyə bir dən bolaca maşını da var, ola bilər. Amma ailəsinin xərcinə ödeyə bilmir, çatdıra bilmir. Buna faqir deyirlər. Yəni biz bəzən deyirik ki, gələ bir nəfər ölsün, belə ayaqların da uzasın, hə? Üzükibliyə. Sonra deyə, hə, bu fakirdir, buna nə sə verək. Ha, hə, onun maşını var. Qoşun hə, maşın bu işdəm ailəsin çörəyi bundan çıxardır, da, çatdıra bilmir də bu yaz. Gəl sən evin sarsın. Hə, evin sarsın, yəni hə, daxmada qalsın. Ya evi yeyəsın, karpıcı yeyəsın. Hə, evi var da, indidədəsindən qalıb. Ya hə, özü eliv vaxtında indi imkanı yoxdur. Hə, ona görə də bu qədər şey olmayə, qəddar olmayə. Faqir budur. Faqrının ola bilər evi də var, faqrının ola bilər işləməyə bir maşını da var, amma ailəsinin xərcinə ödeyə bilmir. Bu faqirdir. Miskin isə Allah köməyi olsun, miskinin heç evi də yoxdur. Miskin o, ona görə miskin deyirlər ki, faqirdən daha çətin vəziyyətdədir. Ona görə yadınızda qalsın, faqir sözü, miskin sözü işlənilib, biz də istifadə edirik Azərbaycanca, ərəb sözləridir, Quranda da kisə gəlir. Və budur. Fəqirlə miskinin arasında fərq odur ki, miskin fəqirdən daha pis haldadır. Yaxşı. Fəqirlərə, miskinlərə fitrə zəkatını vermək olar. Verilməlidir, vermək olar yox, verilməlidir. Və obrə zəkatda eyni ilə budur. Bunlar hamısı da Quranda. Bunlar bu Quranda gəlib. Yəni zəkat kimə verilməlidir? Quranda gəlib. Aşkar ayəmiz var. Fisabilillah. Allah yolunda. Allah yolunda nə deməkdir? Nə deməkdir? Allah yolunda. Soruşuram sizdən. Allah yolunda zəkatı sərf elə. Fitrə zəkatını Allah yolunda sərf elə. Yadınızda qalsın, bir dəfəlik. Allah yolu Allahın razı qaldığı işlərə deyilir. Yaxşı tərifdir, hə? Yadda da qalır. Bundan sonra harda eşitsiniz Rahat şəkildə özünüz də cavab verin, özünüz də təyin eləyə bilərsiniz. Allahın razı qaldığı işlər. Allah razıdır yetim doysun, deməli zəkatı verə bilərsən. Allah razıdır ki, fəqir doysun. Allah razıdır ki, bir tələbənin xərci ödənsin. Əlbəttə razıdır, nə razıdır üçün. Allah razıdır ki, bir balamız məsələn, eh cehizi olmamaq baxımından əziyyət çəkir qız balamız, toy qabağıdır, toyna az qalıb, ceyzi yoxdur. Hə? Allah razıdır, razıdır. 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 Oğlan balası evlənmək üçün imkanı yoxdur. Allah razıdır ki, ailə qursun, əlbəttə razıdır. Və sahi. Allahın razı qaldığı işlərə deyənlər Allah yolunda. Allah yolundadır. İndi bunu da sən özün tətbiq eləginə. Bu 3 oldu. 4-cü. Yolda qalanlar. Yolda qalanlar kimdir? Yolda qalanlar indi də olur. Qədimdə də çox olardı. Ola bilsin ki, lap öz vətənində imkanlıdır. Amma gəlib məsələn, Boradqaxtdan keçəndə bütün malı, mülkü nə vardı, itirib. Ya oğurlayıblar bundan, ya özü itirib, ə? ya uzaq olsun bir hadisə baş verib, qalıb pay piyada. Heç kəsi də burada yoxdur. Bax, bir yerə də gedib çıxmaqdən ötürmək pul lazımdır ə şəriətimizdir ki buna zəkatdan verilir. Zəkatdan verilir bunlara bu yolda qalanlara. Bəli, zəkatdan ona verirsən ta öz vətəninə gedib çıxana qədər. İndi burada mənə rast gəlmir, amma Rusiyada çox rast gələrdi. Hə, qalmışam yolda, getmə imkanım yoxdur. Bəli, biz yığışardıq. Düzdür, bizdə zəkat yox, elə özümüz indi uşaqlar köməkləyərdi, apar bunu mənzilinə çatana qədər. Və ya xüsusi bir şəhərdən zəng eləyərdilər. Mən fula şəhərdə qalmışam, vağzalda heç nəyim yoxdur və ya xitirmişəm. Hə. Oradakı cavanlara xahiş eləyərdilər yola olur eləncə. İbn-i Səbil deyirlər buna arabca, yəni yolda qalanlar. Arzuğəsi qutarıb, imkanı yoxdur, qalıb yolda, hə onun mənzil başına çatdırmaq Allah zəkatdan ona sərf eləməyi vacib eləyib. Yaxşı. 4-cü, 4-cü və 5-ci 5-ci Velxarimin Quran deyir. Yəni borcun içində qərq olanlar. Borcun içində batır. Yəni elə vəziyyətdə, hə, borc borc olan da iki cürdür. Allah bütün borc olanlara kömək olsun əvvəla. İki cürdür. Bəzi borc var ki, onu özün də bilirsən ki, mən verəcəm. Borcum var, amma verə bilərəm. Yəni mənim qüdrətimdədir bunu vermək. Amma bəzən borc var ki, Allah göstərməsin. Daha insan orada məyus olur. Düzdür, o möcüzə həmişə baş verə bilər. Ümid həmişə var. Amma Artıq təbii yollardan görürsən ki, mümkün deyil mən bunu verim. Bunu öhtəsindən mən gələ bilmərəm. Allah zakatda onlar çündə pay ayırır. Yəni əgər o cür borclu olsa ki, vel qarimin artıq qərq olub borcunun içində və onu ödeyə də bilmər. Hə, dəyməsən birinin 10 manat borcu var, fürsətdən istifadə eləsin, gəlim zakatdan verim, özüm sonra qazandım qalsın. Ya, olar yox, onlar yox. Onlar yox. O borcu ki, özün verə bilərsən, get borcunu ver. Onlar ki, de dediyim kimi, borcun içində qərqdılar, heç İç daha güman eləmir ki, mən bunun öhdəsindən gələ bilərəm. Fitrə zəkatından onlara da kömək olunmalıdır. Nə, onların da haqqı var fitrə zəkatda, ümummətlə zəkatda, xüsusilə də fitrəni də ona əda etmək olar. Yaxşı. Və sonra bunu yığıb paylayanlar idi qədimdə, indi yoxdur bu. O qədimdə idi. İndi o demək olar ki, çıxıb ki, qədimdə çünki zəkatı toplayanlar var idi. Zəkatı toplayanlar var idi. Onlar qapı-qapı düşürdülər, zəkatı toplayırdılar və çatdırırdılar peyğəmbər sallallahu əleyhi və səlləmə göstəriş verirdi. Sonra aparırdılar yəhsidənə çatdırırdılar. Yəni o haqq sahiblərinə çatdırırdılar. Məsələn, o fəqirə apar ver, bu miskinə apar ver, bu işləyənlərdir. Yəni zəkat üzrə işləyənlər. O qədimdə idi, indi yoxdur. İndi bizim zəkat üzrə işləyənimiz var. Yox, harda işləyəmir. Nə? Hə. Ona görə indi köhnəli cəmiət özü götür kimi tanıyır ona verir. Yaxşı. Demək olar ki, bu dediklərim zəkatı tamamilə də əhatə eləməsə, fitrə zəkatı barədə şükürlər olsun Allah'a, bir gözəl anlaşışımız bu günləri oldu. Şəriətimizdə fitrə zəkatının qaydası, ölçüsü, miqdarı, kimə verilir, kim verir və s. bütün bunlar barəsində elə bilirəm sizin zehninizdə bir dənə e, portret yarada bildim. Fitrə zəkatı portreti. Elə bilirəm ki, yarada bildim. Şükürlər olsun Allah'a, həmd olsun Allah'a ki, Allahın bu mühüm hökmlərindən biri olan, vacib hökmlərindən biri olan hökmdən ağah olduq. Bir dənə də sizə sonuncu bununla bağlı məsələ deyim. O da məşhur yayılıb, eşidər söz. Məsələn, bayram axşam bizə qonaq gəlmə. Gəlmə, hu, ay belə Çeydə qolləbelə. Hə, Ay hə, yo, elə bir şey yoxdur, əzizlərim. Elə bir şey yoxdur. Bayram axşamı da evə qonaq gəlsin, sən də qonaq getkinən, iftar da elə ilə, heç problemi yoxdur. O bayram axşamı, səgəy bayram axşamı gəldi mənim evimdə yedi, hə? Onun fitə zakatı mənim boynuma olar. Birincilə olsun, hə, tutsaq olsun, nə olacaq görə əla bir ailədə 6 dörsə 7 nəfərsə ağlam dağılacaq bu, bu belə. İkincisi də o vacib də deyir axı. Kimdir vacibdir? O bir gecə bayram gecəsi sizdə olmaqla onun fitrəsi sənə vacib olmaz. Hə, örfdə, kəttə, eldə, obada onu sənin ailəndən, burada ailə nə deməydi? Yəni onun xərci, vacib xərcləri də sənin boynundadır. Elə bilin sə, o başqa məsələ. İndi elə bilin, isan veriram Allah'a. Bir nəfər bayram axşamı gəldi sizdə ya bizdə xora yedi. Ürfdə kəttə yayılacaq ki, o falan kəsən xərci o ağaraşdın boynundadır. Belə şey olur, hə? Olur belə şey. Bir dəfə, lap 2 dəfə olsun elə. Elə bayram gecəsi yox, mən belə deyirəm sizə. Elə bayram gecəsindən 2 gecə qabaq da gəlib bizdə iftar eləyib, bayram gecəsində gəlib bizdə iftar eləyib. Onun va fitrə zəkatı mənə vacib ola? Yox, heç nə olmaz. Niyə? Çünki ölçüsünü mən sizə dedim. Kimin kimin evində iftar eləməyi şərt deyil. Şərt yaşadığın yerdə, yəni örfdə insanların nəzəridir. Görəsən bu insanın xərcləri ağa rəşidin boynundadır, yoxsa yox? Əgər belə bir fikir formalaşsa ki, bəli, deyəsən elə bu gecə gündüz ağa gildə yeyir. Belə fikir formalaşsa, O 10 dəfə vacib olar. O fikir formalaşmırsa xeyr vacib deyil. İndi mən sizə deyim, bir yeməy ilə, iki yeməy ilə o fikir formalaşmaz. O fikir formalaşar, hə, 10 dəfə. Məsələn, orucdurduqda elə 10 dəfə iftarda, elə sən bizdəsən, bizdəsən, ya mən gəlmişəm sizə qonaq. Ha, 10 dəfədən sonra bəli, burda insanlar deyirlər, deyirlər, hə, deyəsən elə bu orucdurduqda falançız falançızı boynuna götürüb. Hə, elə xərci onun boynundadır. Orda mümkündür. Amma bir dəfədə mümkün deyil. Yadızda qalsın bu. Ona görə də elə bayram axşamı da iftara sizi çağırdılar. Gedin, siz də çağırın, siz də gedin, heç problemi yoxdur. Yəni o gecənin bu bir dəfə gecə gedib kimin evində qonaq olmayla fitrə zəkatın ona vacib olmaz. Yəni, dedim sizə, meyarı budur. Məsələn indi bir insan heç bizə gəlmir. Amma mən orucduqda hansızsa bir nəfəri himayəmə götürmüşəm, onun xərcin mən ödəyirəm. O yenə də sənin ailəndən söylər. Yenə də onun fitrə zəkatını verməlisən. Deməli meyar nədir? Meyar odur ki, onun xərci sənin boynundadır, yoxsa yox. Əgər xərci sənin boynundadırsa, onda fitrə zəkatını sən verməlisən. Yox, əgər xərci sənin boynuna döyürsə, o zaman fitrə zəkatı sənə vacib olmaz. Allahan və rezzətinə, cəlalininə Allah təala bizi şəriətimizi öyrənib ona əməl edənlərdən qərar versin inşallah. Allah sizdən razı olsun. Allah inşallah ikinci xutbənin sonunda geniş dua eləyərük, çünki bu əziz günlərdən istifadə eləyək, bu oruclu günlərdən istifadə eləyək. Allaha <coughs> dualar eləyək, sənalar eləyək ki, Allah vətənimizə, xalqımıza, millətimizə, kəndimizə, elimizə, obamıza bütün مسلمان لرا إنسان لرا أوزي كم إن شاء الله إن آه. أحسن الحديث وقبله الموعزة كتاب الله حيث يقول بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد صدق الله العلي العظيم سلام وزيك